Prezident İlham Əliyev Bakıda inşası davam etdirilən Zəfər Parkında olub. Dövlət başçısı parkın girişində xatirə daşının önünə gül dəstəsi qoyub. Qeyd edək ki, Prezidentin sərəncamı ilə inşası davam etdirilən layihəyə əsasən torpaqlarımızın azad olunması uğrunda tarixi qələbəyə gedən yolu, vətən müharibəsində qəhrəmancasına döyüşmüş əskər və zabitlərimizin, bütün şəhidlərimizin xatirəsini yaşatmaq məqsədi ilə kompleksin ərazisində Zəfər Muzeyi də yaradılır. Muzey kompleksində vətən müharibəsi şəhidlərinin hər birinin adı həkk olunacaq. Burada toplanacaq eksponatlar ərazilərimizin işğaldan azad olunması uğrunda mübarizə aparan əskər və zabitlərimizin igidliyini, xalqımızın əzmini bir daha nümayiş etdirəcək kompleks park ilə əhatə olunacaq.